Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Müğənni Günel Ələkbarova təcili yardımı tənqid edib. Big Az xəbər verir ki, buna səbəb sənətçinin bir neçə gündür xəstə olduğu halda təcili yardımın gəlməməsi olub. Çox narahatam. Ailə üzvlərimlə bir evdəyəm. Bu halda həkimə özüm gedə bilmirəm. Əgər COVID-19-a yoluxmuşamsa, yolda, liftdə insanları yoluxduracam. Sonra da deyirlər, yoluxma artır. Artacaq da vətəndaşam, evdə oturmuşam. Təcili yardım gəlməlidir, baxmalıdır. Virusa yoluxmuşamsa, gedim başqa yerdə özümü izolasiya edim. İşləyə bilmirlərsə, cəmatın həyatı ilə oynamasınlar. Deyirlər, özün get xəstəxanaya, necə gedim? Kasıb gedib 35 manat verib, necə test alsın? Evdəkilər oturub zəng edir, heç kim də cavab vermir. Təcili yardım gəlməməklə məni stresə salır. Koronavirus olmasam da bu fikirlə məndən çıxacaq. Zamanında gəlib xəstəyə müdaxilə edilsə, ölüm olmaz. Günel daha sonra bildirib ki, təcili yardım gələrək test götürüb, amma cavab gecikir. Artıq 3-cü gündür ki, xəstəyəm, vəziyyətim getdikcə ağırlaşır, yaxma analizi götürülüb, amma cavab gəlmir. İnsan həyatı ilə oynamayın, yoluxan insanlar pulsuz müayinə olunmalıdır. Kasıb necə müayinə olunsun, müalicə etdirsin, deyə bildirib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.